Əziz dostlar, hörmətli izləyicilər, yeni bir mənzilin təqdimatına gəlmişik. Təqdimata dəhlizdən başladıq. Mənzilin ümumi giriş qapısı belə bir geniş dəhlizi var. Kupçalı mənzildir. Ümumi sahə 75 kvadrat. Su, qaz, işıq daimi var. 3 otağa düzəlmə mənzildir. Mənzilin qonaq otağı. Çox gözəl zövqlə təmir olunub, keyfiyyətli materiallardan istifadə olunub. Burada yerləşir yataq otağı. Mənzilin mətbəxi, mətbəxin qarşısından balkona çıxışdır. Yeni tikili binadır, liftli bir binadır. 3-cü mərtəbə, orta mərtəbədə yerləşir. Xırdalan şəhərinin tam mərkəzində icra hakimiyyətinə yaxın Heydər Parkının alt tərəfində yerləşir. Kupça var, əldə hazırdır. Qiymət 129 min manatla satışa çıxıb. Real müştəriyə endirim nəzərdə tutulub. Mənzil haqqında dolğun ətraflı məlumat üçün səhifədə telefon nömrəmiz qeyd olunub. Zəng vurub məlumat ala bilərsiniz. Videonu bəyənib rəy yazmağı, paylaşmağı unutmayın. Bu günə bu qədər. Sağ olun.